أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على من لا نبي بعده اللهم علمنا ما ينفعنا وأنفعنا بما علمتنا وزدنا علما أما بعد السلام عليكم ورحمة الله وبركاته دائرة سلمان الله Bu dərsimizdə toxunacağımız mövzu başımıza gələn müsibətlərin səbəbçarı kimdir? Və ya hətta bir uğur qazanırıqsa, başımıza gözəl bir hadisə baş verirsə, gəlirsə, onun səbəbçarı kimdir? Bax, bu məsələyə aydınlıq gətirmək üçün bizə Ən doğru cavabı təbiir edir ki, aləmlərin Rəbbi olan Allah verə bilər. Çünki bu qeybi məsələdir, bu qeyb məsələsidir. Biz bunu bilə bilmərik. Ona görə də insanlarımız bu məsələdə hətta bəzən elə xatalara düşürlər ki, ki bunun nümunəsini də elə Qurani Kəlimdən Ən-Nisa surəsi 78-79-cu ayələri oxumaqla biz burada müeyyen aydınlık elde edeceğiz. Allah subhanahu teala, Kur'an-ı Kerim'de böyle buyurur. An-Nisa suresi 78 79. ayetlerde. Euzu billahi minash shaytanir racim. Eynema takunu yudrikkumul mautu ve kuntum fi burujin musayyadah وان تصبهم حسنه يقول هذه من عند الله وان تصبهم سيئه يقول هذه من عندك قل كل من عند الله فما لهؤلاء القوم لا يكادون يفقهون حديثا ما اصابك من حسنه فمن الله وما اصابك من سيئه فمن نفسك Allah Subhanahu taala ayədə belə buyurur. Harada olursunuzsa olun, ölüm sizi haqlayacaqdır. Əgər uca dağlarda, möhkəm qayalar qorunan yerlərdə olsanız belə, gürcülərdə olsanız belə. Onların başına yaxşı bir iş gələndə bu Allahdandır başını müsibət gələndə isə səndəndir deyirlər. D De, başınıza nə gəlirsə Allah'tandır. Anlamayacaqmısınız? Dəyərli insanlar. Həqiqətən də bəzən insanın başına bir müsibət gələndə, ə daha doğrusu yaxşı bir uğur olanda, necəki bu hadisədə oldu. Bu hadisədə deməli e, günahkarlar başına e, e, daha doğrusu münafiqlər başlarına yaxşı bir iş gələndə deyirlər ki, bunu Allah etdi. Allah etdi. Yəni sənin dinindən deyil, Allahın rəsuluna deyirdilər. Yəni bunu Allah istədi, belə oldu. Amma eyni adamın başına bir müsibət gələndə Deyildi ki, sən etdin, sənə görə oldu. Elə danışdın belə oldu. Sən bu dini gətirdin. Bizdə bəd ruhlar bizi bizə müsəllət oldu. Biz öz ilahlarımızın balasına düşdük. Sən bizim ilahları inkar etdin, bizi də buna inandırdın və biz bu balaya düşdük. Bax, onlar deməli yaxşı nemət başlarına gələndə deyirdilər bu Allahdandır. Yəni sənin dininin uğurundan deyil. Sən bizə doğru yolu göstərdin deyə biz bu uğuru qazanmamışıq. Bunu Allah verdi. Amma müsibət baş verəndə Allah qalır bir tərəfə həman o dəvətçinin üzərinə gedir. Bax bunun fərqli şəkli bizdə də baş verir. Yaxşı bir iş başımıza gələndə Allaha şükürlər edir, sevinir ə e, və bu bizi qürrələndir. E, Amma başımıza bir bəla gəlsə, həmen istəyirik ki, onu birinin üzərinə yoxaq ki, sən etdin. Sən belə dedin, elə oldu. Qabağıma filan şey çıxdı, belə oldu. Sən mənə bu yolla aparmasaydın belə olmazdı. Baxın, dəyərli insanlar, mühüm olan başımıza gələn hadisə deyil. Mühüm olan budur. Biz o hadisədən ibrət çıxarda bilərikmi, yoxsa bilmirik? Hə. Kim ibrət çıxartdısa o hadisədən, nəticə çıxartdısa ki, bəlkə bir yerdə xətalarımız var. Hə, bax onu aləmlərin Rəbbi Allah həmin balodan elə gözəl şəkildə çıxardacaq ki, o ona bir dərs olacaq. Yox, ondan nəticə çıxartmasa, heç özünü qınamasa Elə başqalarını qınasa ki, sən etdin, sən etdin. O zaman o heç ayılmayacaq. Allah Subhanahu taala elə həmin ayənin ardında deyir ki: "Fə mə li hələi qəum la yakadun yafqəhun hadisə." Bunlar, bu qöm bir şeyi anlamayacaq mı? Az qala sözü anlamasınlar. Bax bizə aiddir anlamaq istəməyikmi? Nə baş verirsə Allahdandır. Allah istəyib bu iş baş verir. Allah istəməsə bir iş baş vermir. Bu ümumi tərbiyə üçün etdiyimiz atdığımız addımlarda nəticə çıxartmaq üçün bir ümumi qayda idi. Dəyərli insanlar, mən istərdim məsələni Biz başqa pəncərədən baxaq məsələyə. Balon nədir? Müsibət nədir? Sevinç nədir? Rəhmət nədir? Bunu bir an bu dərsdən əlavə özümüz düşünək. Bu barədə özümüz düşünək. Bizdəki məlumat nədir? Biz bəla deyəndə nəyi düşünürük? Böyük ehtimal əksəriyyətimiz bəla deyəndə var dövlətin itməsi, xəstəlik gəldi və ya hərtdəki, yəni insanın xoşlamadığı nə varsa. Bəla deyəndə odur, işim düz gəlmir. Yaxşı pul qazana bilmirəm. Evini yaxşı tikə bilməmişəm. Bax belə-belə şeyləri biz bala görürük. Və ya hərtdəki bunun paradoksu bir insana xeyir iş baş verib, o onu nemət görür ə e, pul qazanır, nemət görür. E, bir məsələ var idi, alındı. Hə, bax bunu rəhmət görür. Görəsən, sözün əsl mənasında bəla və qəzəb bunlardır. Cavabı xeyir. Xeyir ey Allahın qulları. Məcər işlərin rast gəlməsi, var dövlətin qazanılması Bu mükafat olsaydı Allah Subhanahu taala bunu öz dostlarına verərdi. Nəbiylərinə, rasullarına acından ölürdülər. Heç nə tapa bilməydilər. Deməli əslində bu deyil rəhmat. Nəçə-nəçə insanlar vardır ki, zəngin olandan sonra yoxsul günlərinə həsrət çəkir. Yoxsul günləri yadına düşəndə kədərlənir kəsirdiyi insan neçə-neçə insan vardır ki, yaşadığı keçmişini, hətta özü də ki, yoxsul yaşayıb, çətin şəraitdə yaşayıb, amma günün günün düzünə çıxdıqdan sonra, rahatlığa çıxdıqdan sonra həmin günlərini gözyaşları ilə xatırlayır. Məcər o pis idisə, niyə onu bax bu şəkildə gözyaşları ilə xatırlayırsan? Deməli, əslində yoxsulluq, xəstəlik bunlar bəla deyil. Əgər bu bəla olsaydı, Əyyub əleyhissalam hansı günahı etmişdi ki, Allah Subhanahu taala ona heç kəsin başına gəlməyən bəlaları gətirirdi? Hansı günahın sahibi idi? Məcər bugünkü insanlar kimi göz zinası və ya hətta ki, gerçək bir zinanı faizə götürmək, narkotika satmaq, rüşvət almaq. Bu qədər günahları ediyirlər. Əgər hər bir günahın cəzası verilsəydi, bu günləri məmurlar birdəfəlik hamısı batmalı idi yerin dibinə. Aldıqları rüşvət, hilə, yalan, xəyanətlərinə görə bütün məmurları, demək olar ki, əksəriyyəti məhv olub getməli idi. Bu qədər günah edirlər bəs niyə məhv olurlar? Bəs niyə bir az da qazanırlar? Bir az da vəzifələri bəzən artır və bəzən məhv olurlar, bəzən də vəzifələri artır. Deməli, var dövlət nemət deyil. Hələ bilmək olmaz var dövlət nə ilə nəticələnəcək. İnsanlar yoxsul ikən normal həyat yaşayıb, zəngin olandan sonra başına gələn müsibətləri Ağıllı insan anlayanda o görür ki, nemət bu deyilmiş. Bax, bu nöqtəni bildirmək istəyirəm ki, dəyərlı müsəlmanlar. Başımıza belə hadisələr gələndə ki, müsibət adlanır, biz fikirləşməyək ki, həmən eee bu əslində bəladır. Bu ola bilər imtahandır. Bu ola bilər sənin təmizlənmən üçün səbəbdir ki, Rəbbin səni sıxıntı ilə təmizləyir. Bəla deyil. Bəla bilirsən mi nədir? Bax indi o nöqtəyə toxunaq. Müsibət nədir? Bəla nədir? Bilirsən mi? Əgər bir insanın qəlbində Allahə olan iman yavaş-yavaş sönürsə, hə bax o insan artıq bəlayə düşür. Bəlanın başlanğıcıdır. İslam 7-ci Allahın rəhməti qəlbindən çıxır. Yavaş-yavaş qalbi daralmağa başlayır. Yavaş-yavaş Qur'anı oxumamaq istəyir. Yəni Qur'an oxumaq ona ağır gəlir. Namaza durmaq ona ağır gəlir. Bax bu insan bəlayə düşür. Bax bu bəladır. Yoxsa işim düz gəlməyib, bu baladır mı? Rəsuluların heç birinin işi düz gəlməyib. Muhammed sallallahu alayhi ve sellem zövzəsinin yanına gəlir. Ey Ayişə, nə yemiz var bu gün yeməyə? Deyir: Ya Rasulullah, biz neçə gündür heç nə tapmırıq. Sən bilmirsənmi? Heç nə yemiz yoxdur. Deyir onda: Bu gün oruç tutacağam. Onun günahı nə idi ki, o qazana bilməirdi? Çünki haramı yemərdi. Haram yemədi. Haram yemək istəsəydi, bugünkü şarlatanlar kimi insanlara dua yazırlar. Ruzu duası, şəfa duası. Bunu yaz filan yerindən as, şəfa tapacaqsan, ruzu tapacaqsan. Ey zavallı, bu gələn ayələrin sahibi, heç kəsə bunu yazmadı ki, ruzu tap. Sən haradan bilirsən bunu? Ki bu duanı yazıb maşının filan yerinə qoysan, səni polis saxlamaz. Bu duvanı yazıb evin filan yerində qoysan, səni, e, sən bununla var-dövlət tapacaqsan. Bax, bu hiyləgərlərin etdiyini niyə etmədi Allahın Rəsulu? Çünki bilirdi ki, bu hiylədir. Yalandır. Bununla fani dünyanı yaxşı yaşaya bilərsən, Allahın huzurundaysə günahkar kimi qalxacaqsan. Deməli, düz yaşamaq üçün ə Allahın dostu olmaq üçün düz yaşamaq, əgər sıxıntılardan keçəcəksə, onu müsəlman rahatlıqla edəcək. Qəlbi rahat olacaq. Yoxsul olsa belə qəlbi rahat olacaq. Xəstə olsa belə o xəstəlik onu sındırmır. O xəstəlik onu yox etmir. Bu düşünür. Mənim Rəbbim Allah bu xəstəliyə ol deyib, bu xəstəlik baş verir. Deməli mən pis adam deyiləm. Bu odur məcəllədir ki mən pis adamam. Neçə-nəcə -neçə insanlar vardır ki, günahkardırlar, sağlamdırlar. Neçə-nəcə -neçə insan vardır ki, Allahın dostlarıdır, sağlamdırlar. Və bunun əksi də vardır. Paradoksu da vardır. Neçə-nəcə -neçə insanlar vardır ki, zalımdır, cəza çəkir. Neçə-nəcə -neçə insanlar vardır ki, Allahın dostlarıdır, cəza çəkir əziyyət çəkir. Deməli həyatda neməti, bəlanı biz bunlarla ölçməyəcəyik. Dünya malı ilə ölçməyəcəyik. Var dövlət, zənginlik, minik, ev, nəyim xoşbəxtliyi bununla ölçməyəcəyik. Xoşbəxtlik insanın Allahla olan münasibətləri bununla ölçəcəyik. Bir də ki, qəlbimizin rahatlığı ilə. Əgər sənin qəlbin rahatdırsa, sən nemətdəsən. Ən gözəl nemət elə budur. Çünki varlıqlar vardır ki, qəlb rahatlığını tapa bilmir. Sağlamdır, qəlbi rahat deyil. Qəlbi rahat, yəni qəlb ağrısı yoxdur ha, qəlb ağrısı da o da deyil. Yəni qəlbi rahat nədir? Hər bir müsibətün içində alnı açıq, üzü ağ gəzir, ondan biri soruşanda ki, sən bu müsibətə necə qatlaşdın? deyir, "Rəbbimə həmd etməklə. Rəbbim vermişdi, Rəbbim aldı. İstər övladdır, istər var dövlətdir, istər sevgilidir. Rəbbim vermişdi, Rəbbim aldı. Vermişdi, elhamdülillah. Onun gözəlliyindən faydalandım. Almışdı, səbir etməklə də faydalanıram. Deməli bizim itirəcəyimiz ən böyük nemət Allahın dinidir, Allahın rəhmətidir. Bu bizdən getsə ha o zaman biz biləcəyik ki biz belaya düşürük çünki bu məndən gedir Allah Subhanahu taala En-Nisa surəsinin 79-cu ayəsində buyurur Mə asa bəkam min hasenetin fə min Allah Səndə nə gözəl iş baş verirsə o Allahdandır Deməli sən haçan qəlbin İslam ilə doldusa Allahın rəhməti ilə doldusa Bilginə ki, onu sənin qəlbinə yerləşdirən Allahdır. Dəyərlilər insanlar. Biz hansı yaxşı işi görmüşdük ki, Allah Subhanahu bizə müsəlman etdi. Elhamdülillah. Biz Allah'a şərik qoşmuruq. Siz bilirsiniz bu nə nemətdir? Kim ocaqlara getməyi, şirk görürsə, Allahdan qeyrisindən ona yardım gələcəyini, gələcəyini Qadağan bilirsə, bunu etmirsə, Allahdan qeyrisinə dua etmir. Allahdan qeyri ziyarətgahlara gedib oradan şəfa diləmir. Beş vaxtın namazını vaxtı vaxtında qılır. Duanı yalnız Rəbbinə edir, nəzri ona edir. Ondan qeyri kiminsə nəsə vermir. Siz bilirsiniz bu insan necə böyük bir nemətin içindədir? Həyat dediyin nədir ki? Dünən çörpə idin. Bu gün gənc, sabah qoca. Bu üç gün deyilmi həyat dediyimiz. Amma əbədi dediyimiz nədir? Əbədiyyət nədir? Allah'a qoşulmaq. Allah'a qoşuşan günü bu insanların üzü ağ olacaq. Bu insanlar sevindiriləcək. Bu insanlar Allah bu insanlara səslenərək deyəcək. Ey imanına arxayın olanlar Girin Rəbbinizin rəhmətinə. Girin Rəbbinizin rəhmətinə. Bax, saadat o gündür. Allahın dostları bunu eşidəcəyi gündür. Ona görə də sən nə isə, nəyəsə dəyişmə. Gör dəyişəndə nə ilə nəyi dəyişirsən. Yəni əgər səndə Allah sevgisi qəlbindədirsə Və Allah'a da itaat edirsənsə, ən böyük neməti tapmısan. Artıq böyük nemət səndədir. Nemət budur. Dünya deyil, içindəkilər deyil. Bu səni rahat etsin. Deməli sənin qəlbində bu şeylər hələ durursa, bir günən ki sənin Rəbbim bunu verib sənə. Sən qazanmadın. Filan şeyi oxumaqla tapdım. Filan kəsdə gördüm, mən də bildim. Bunlar səbəbdir, gərçəklik deyil. Əgər sən bir insandan doğru sözü eşidib hidayət oldunsa, əgər insan belə olanda hidayət olursa, niyə Əbu Talib hidayət olmadı? Doğru danışanların ən nüvəsi Allahın Rəsulu sallallahu alayhi və sallam. Yəni yaxşı başa sala bilmədi Əbu Talibi. İndi sən kimisə başa salıb hidayətinə səbəb olmusan? Xeyr. Bəli, səbəb olmusan. Hidayət biz deyilik. Və yaxud da ki, başımıza gələn hər hansı bir möcüzə deyil hidayət. Hidayət Allahdadır. İstədiyinə hidayət verir, istədiyinə azdırır. Deməli, kimə hidayət verir? Sən bir yerdə ləyaqəti qazandınsa, o sənə o hidayəti verəcək. Qazanmadınsa verməyəcək. Hidayəti də verəndə səbəb göstərir hadisələri. Hə, ola bilər birinin dərsinə qulaq asdın, hidayət oldun. Bu səbəbkar oldu. Yəni səbəb oldu bu hadisə hidayəti və. Əsl hidayət verən Allahdır. Ona görə kiməsə deyilməz, filankəs mənə hidayət verdi. Hidayəti Allah verir. İbrahim əleyhissalam gözyaşları ilə atasına dedi, atasını başa sala bilmədi. Məcəl o dəvəti bacarmırdı. Nuh əleyhissalam 950 il dəvət aparıb o 3-5 nəfərdən çoxuna haqqı başa sala bilmədi. Yaxşı dəvətçi deyili idi, o nəbi və rasul idi. Deməli hidayəti verən Allahdır. Bu neməti Allah verir. Deməli yaxşı nə varsa Allahdandır bu deməkdir amma pis nə varsa və mə asabaka min seyyatun fə min nəfsik pis nə iş baş verirsə səndə o sənin özündəndir pis nədir deməli bunun əksi artıq Allah sevgisi qəlbdə sönür artıq insan Quran oxumaq istəmir xutbələrə qulaq asmaq istəmir nədənsə məscidə getmək istəmir Səbəbi nədir? Sən özünsən. Nə etmişəm ki? Deməli sən bir yerdə günah edirənsən. Onu özün yaxşı biləcəksən, ey Allahın qulu. Biz özümüz özümüzü tapmasaq, biz başqasında özümüzü tapa bilməyəcəyik. Özümüzdə tapacağıq. Biz harada isə günahlar edirik. İnsan hər günah edəndə qulum tələskəndir. İnsan tələskəndir xətaya düşdü. Ey mənim rəhmət mələklərim, yazmayın onun günahını. Ona vaxt verin. Bəlkə döndü xətasından. Bax, sən hansısa bir günahı edəndə həmen Rəbbimiz onu bizə yükləmir. Ki, bəlkə düzəldi. Elə ikidir ki, biz həmen günahı bir dəfə də edirik və sonra görürük ki, aha, biz buna görə heç bir şey baş vermədi. Hə, deməli bu olar kimi başlayırıq onu davam etməyə. Bax biz onu davam etdikcə Allah Subhanahu taala rəhmətini bizdən uzaqlaşdırır. Məsələn biz gecə namazına dura bilmirik. Əvvəllər dururdum, indi dura bilmirəm deyirik. Səbəbi nədir? Deyirik, "Təyəsən çox işləyirəm, yoruluram." Hələm tapmayıb. Çox işləmək deyil səbəbi. Səbəbi günahlarındır. Sən bilginən ki Əgər işləməklə yorulsaydı, onda tənbəllər yatmaqdan doyardılar. Tənbəl niyə doymur yatmaqdan? Deməli, yatmaqla deyil. Yəni insan yatdı düzəlmir. Düzdür, insan yatır və beyində itirdiyi proteinlər bərpa olur, insan özünü toparlayır. Bu insanın təbii prosesidir. Insanda gedən təbii proseslərdir. Bu qaydasındadır, bu elədir. Amma tam olaraq bütün səbəb bu deyil. Burda bəzən əks olur. Məsələn, insan çox yatdıqca yatmaq istəyir, tənbəlləşir yani. Deməli, təkcə yatmaq deyil, insanın yorğunluğunun çıxması. Sən gecə namazına dura bilməmisənsə, deməli gündüz bir günahlar etmişsən. Sənin Rəbbin sənə siqnal verir. Ey qulum, ayıl ha, mən qoymadım durasan gecə namazına. Bilirsən məni ya, baxdıqlarına görə, danışdıqlarına görə, xərclədiklərinə görə və bu bahara xərcləyirsən. Sən siqaret alırsan, uyuşturucu yopulu xərcləyirsən və yaxud da ki, cahilliyə pul xərcləyirsən. Niyə onu daha xeyirli işlərə görmürsən? Hətta Allah Subhanahu taala beynimizə siqnal da göndərir. Məlumatı da verir ki, mən səni bunun üçün cəzalandırıram, ha. Deməli başımıza pis nə gəlirsə, bizim etdiyimiz günahların səbəbi ilədir. Allah subhanahu wa taala bizi ayıldır. Ey qulum, ayıl. Bunu mən etdim. Ayıl, keçəni bağışlayım. Hə, deməli bax. Əslində ən böyük pislik Allahdan uzaqlaşmaq, Allahın dinindən, kitabından, namazlarından uzaqlaşmaq ən böyük müsibətdir. Həmin müsibətlərin səbəbçarı bizim etdiyimiz günahlardır. Kim özünü düzəldirsə Həmen o növbəti gün neməti özündə görür. Görür ki, aha, mən indi daha rahat dururam namazlara. Azan səsinə eşidən kimi namazdayam. Gecə namazlarına vaxtı-vaxtında dururam. Həftəlik oruclarımı tutmağa başlamışam. Deməli, sən tövbə etdin, özünü düzəltdin, Allah da səni düzəltdi. Aha, Allah Subhanahu Qulani Kərimdə hansısa bir qövmdü? özünü düzəltməsə Allah onu düzəltməz. Deməli biz özümüzü düzəldiksə Allah Subhanahu taala bizi düzəldəcək. Xalq da olaraq belədir, fərd də olaraq belədir. Bəli dəyərli insanlar. Ma asabaka min hasenatin fa min Allah və ma asabaka min sayyiatin fa min nafsik. Başına nə gözəl bir iş gəlirsə, o Allahdandır. Başına pis bir iş gəldisə O sənin özündəndir. An-Nisa 79-cu aya. Deməli özündəndir, bax budur. Deməli rəhmat Allahdandır, bəla, müsibət özümüzdəndir. Başqasının üzərinə atmayaq. Necə ki və e, in tusibhum saye'atun yaqulu hazihi min indik. Başlarına bir pis iş gəldikdə onlar deyirlər ki, bu sənə görə baş verdi. Necə ki Firqon da Musa alayhissalama dedi. Musa alayhissalama dedi ki, eee bax bütün başımıza gələn bəlalar sənin danışdığın bu tək ilah Allah'a ibadət edək mövzusuna görədir. En-Nisa surəsi 78-ci ayədə Allah subhanahu təala onun cavabını verir. Deyir: "Qul kullun min indillah." Deyə ona, yəni Firqona de ki, başına nə gəlirsə Allahın yanındadır, Allahdandır. Allahdandır, etdiyin günahlara görədir. Musanın e, üzünə görə deyil. Ona görə də bax bizlərdə bəzən olur ki, e, insan e, insanları qınamağa çalışır. Amma sən bilginən ki, başına gələn hadisə sənin öz əməllərin bəhrəsidir. Öz içində yaratdığın günahlar Xəyanət nələrdirsə bunlara görə başa gələn müsibət deyil. Müsibət də nədir? Allahın rəhmətindən uzaq durmandır. Və bəzən və bəzən bunu da qeyd edək ki, bəzən insanın başına bir hadisə hadisə də ola bilər etdiyi əmələ görə gəlsin. Bu bəzən baş verir. Bəzən Allah Subhanahu taala ayıltmaq üçün onu xəbərdar edir müsibəti ilə xəbərdar edir ki, ayıl ha, düzəl, bunu etmə. İşlərini düzəlt. Bu xəbərdarlıq kimi imtahan ola bilər müsibətlərin baş verməsi, imtahan və ya hətta ki, Allah Subhanahu taala sənə bir bəlanı verməklə başqasına imtahan e, xəbərdar edə bilər. Məsələn, Əyyub alayhi salamın başına müsibətlər gəldi. Bu günləri bütün bizləri Allah Subhanahu Taala Əyyub alayhissalam ilə e bizə onu örnək göstərir. Ki baxın, başa müsibət gələndə belə dözəllər. Deməli insan örnək də ola bilər və örnək olursa hər düzələn insanda ona ondan pay alır. Gör Əyyub alayhissalam bu minillərlə nə qədər nemət almışdır, o müsibətə dözdiyinə görə. Əli dəyərli insanlar. Başımıza gələn müsibətlər, pisliklər öz etdiklərimizin nəticəsidir və nə rəhmət vardırsa, o Allahdandır. Çünki Allah ondan daima gözəlliklər törənir. والعلم عند الله تعالى واخر دعوانا ان الحمد لله رب العالمين والسلام عليكم ورحمه الله وبركاته